Azərbaycanda heç bir halda siyasi məhbus yoxdur. Mən sizə deyim də, insanlar var ki, elə yolu seçiblər ki, həmin yol mütləq həbsxanaya aparır. Yəni, cinayət yolunu seçiblər və görəndə ki, bunu həbs eləyəcəklər, başlayır siyasi bəyanatlar verməyə, siyasi fikirlər söyləməyə. Yəni, bunun üstündə sabah həbsxanaya düşəndə artıq məsələ qaldı ki, mən filan siyasi fikir söyləmişdim, siyasi mövqe bildirmişdim, ona görə həbs olunmuşam. Avropa Məhkəməsinin qərarları bu Quran ayəsi deyil. Həmin Avropa Məhkəməsi bizim 1 milyondan çox insanlarımızın hüquqları total şəkildə pozulub, bir dəfə görmüşsünüz onların müdafiəsi ilə bağlı bir qərar qəbul eləsin. Bunlar hamısı siyasi fahişdir. Avropa Məhkəməsinin o dediyiniz o müəyyən qərarlardır, müəyyən siyasi təzyiq məsələsidir. Azərbaycanda siyasi məhbus yoxdur, ola da bilməz. Bunun da səbəbi odur ki, Azərbaycan dövləti demokratik inkişaf yolunu seçmiş dövlətdir. Və bizdə, yenə də deyirəm, bundan sonra kimlər həbsxanaya düşə bilər? Yalnız və yalnız cinayət əməlinə görə, heç bir halda siyasi baxışına görə, siyasi əqidəsinə görə heç kim həbsxanaya düşə bilməz. Bu qeyri-mümkün.